День Победы, как он был от нас далек, как в костре потушен таял уголек. Bugün 9 may qələbə günüdür. Alman faşizmi üzərində qələbədən 76 il ötür. Müharibə nəticəsində 60 milyona yaxın insan həlak olub. Azərbaycanlılar bu müharibədə istər ön, istər arxa cəbhədə böyük fədakarlıqlar göstəriblər. Qələbənin təmin olunmasında Bakı neftinin mühüm rolu olub. Müharibəyə yollanan 650 min Azərbaycan vətəndaşının 420 mini geri qayıtmayıb. Göstərdikləri misilsiz şücaətin müqabilində 43 Azərbaycanlı Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. 30 nəfəri isə Şöhrət Ordeninin hər 3 dərəcəsi ilə təltif edilib. 2 dəfə Sovet İttifaqı qəhrəmanı Həzi Aslanov, Sovet İttifaqı qəhrəmanları İsrafil Məmmədov, Aslan Vəzirov, Adil Quliyev və başqaları öz şücaətləri ilə xalqımızın tarixinə qızıl hərflərlə yazılıbdır. Beləliklə, Azərbaycan xalqı bir daha sübut etdi ki, yenilməz və bükülməzdir. 30 illik həsrətimiz geridə qaldı, qələbə çaldıq, erməni faşizmi üzərində. Azərbaycan öz ərazi bütövlüyünü geri qaytardı. Azərbaycan ordusu sayəsində. Qəhrəmanlarımızın qarşısında baş əyirik. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan! Bayramınız mübarək!